Və Rəşad Zeynalov. Doktor, sizin Namiq Qaraçuxurlu ilə bağlı narahat edirik. Əməliyyat bilirik, uzun sürüb 4 saat sürən əməliyyatın nəticəsində siz çətinliklə də olsa onun ayağını xilas eləmişsiniz. Ümumiyyətlə, çətinlik nədən ibarətdir? Namiq Qaraçuxurlu, belə deyək, ayağındakı sınıq açıq sınıq idi. Açıq sınıqlar nə deməkdir? Yəni, sümük açıqda idi. Sümüğün açığa çıxması, dəri tamlığının pozulması o bölgədə infeksiya olma ehtimalını artırır. Bu tip sınıqların ən böyük problemi gələcəkdə infeksiya olması, yara problemləri və s. Əsas cəhəti ondan ibarətdir, amma normal sıx görülən bir sınıqdır. Diğer bir problemi sınığın həm ayaq biləyini, həm iç, həm bayi tərəfdən sındırması, eyni zamanda baldır sümüklərinin hər ikisinin orta bir bölüşdən parçalı sınığının olması idi. Çətinliyi bu idi, amma əməliyyatda elə bir problem olmadı. Bildiyimə görə siz mil qoymaq istəmişsiniz, amma alınmayır. Sıx etdiyimiz əməliyyatlardan biridir, ona görə qorxacaq bir şey yoxdur. Gələcəkdə bir problem olacağını zənn eləmirəm. Sadəcə onun şikayəti ondan ibarətdir ki, bir sürü konserti var idi, görüşmələri və s. var idi. Əlbəttə ki, bu problemlə sınıqla əlaqədar olaraq müəyyən müddət yataq rejimində olması lazımdır. Müəyyən müddət deyəndə həkim nə qədər müddət səhnədən uzaq qalacaq, konsertlərdə iştirak eləyə bilməyəcək? Normal baldır sümüklərin sınığı digər sınıqlara bitişmə sürəti ilə oxşardır. Haradasa sümüğün bitişmə sürəti 2 aydır. Yəni 2 ay əslində bu ayağınızda basmamalıdır. Bəs yük verməyə icazə verməyəcək. Yataq rejimi olmalıdır. Ayağını aşağı sallatmamalıdır, çünki açıq sınıqlardır və ya bu tip sınıqlardan sonra ayaqda şişkinlik, yara problemləri və s. ola bilər. Digər problem, rahat bir şəkildə ayağına basıb gəzə bilməz. Çünki qoyduğumuz o implant dediyimiz lövhələr sadəcə bitişincəyə qədər sümüyü yerində tutmaq üçündür. Yəni, yük daşıyacaq qədər xəstəyə yardımcı ola bilməz. Onun üçün hadisə bitişməsini gözləməsi lazımdır. Yəni, bir iki ay qədər də ayağına basmadan geriyə biləcək. Aydındır. Aydındır. Doktor, çox təşəkkür edirik xəttə qoşulduğunuza görə minnətdarıq.